qurdeşenəyi, digər dermatomiyozit, sklerodermiya, bu tipli xəstəliklər digər yerlərə çox zədə verə bilir. Məsələn, revmatoid artrit böyrəyi o qədər də zədələmir. Amma SLE, yəni qırmızı qurdeşenəyi isə mütləq şəkildə öz zədəsini verə bilir. Bir də bu sistemli xəstəliklər adətən nəfəs darlığına gətirib çıxarda bilir, orqanizmdə ümumi hastalığı gətirib çıxarda bilir. Bir də laborator analizlərə uyğun bilmək olur ki, hal-hazırda orqanizmdə hansı proses gedir, onların dərəcələndirilməsi də ondan asılı olaraq müəyyən oluna bilir. Məsələn, adicə sklerodermiyanı misal göstərsək, sklerodermiyalar zamanı xəstədə müxtəlif növlərlə özünü göstərə bilir. O da yenə qadınlarda daha sıx rast gəlinir. Bir də deyim ki, bu birləşdirici toxuma xəstəliklərinin içərisində ən çox xərçəngləşə bilən, bədləşə bilən dermatomiyozit və polimiyozit xəstəliyidir. Sklerodermiya zamanında, məsələn, bütün bədən şişkinləşərək özünü yəni belə rigidliyə gətirib çıxarda bilir. Həm həzm sistemi, həm harda əcələvi sistem varsa, onlar özünü rigidliyə gətirib çıxarda bilir. Bir də sklerodermiya xəstəliyi bir sıra xəstəliklərlə yanaşı gedə bilir. Ümumi bu kollagenozlar, yəni birləşdirici toxuma xəstəliklərinin qarışıq tipi də var. Şap xəstəliyi deyilir ki, yəni bu xəstəlik zamanı Vüsala xanımın qeyd elədiyi Reyno daha çox özünü göstərə bilir. Yəni ilkin olaraq barmaqlarda ən çox qızarma, ağarma, göyərmə. Üçüncü stadiya olaraq ağarma və göyərmə. Sanki onların damarlarına, barmaqlarına əl vuranda xışıltı kimi dəyir, yəni buz kimi olur. O, yəni Reyno xəstəliyinin əlamətidir. Ən çox da qış vaxtı müşahidə olunur, hə? Yay vaxtı müşahidə olunur. Hətta biz onlara həmişə deyirik ki, əlcəklər geymək lazımdır. Hissiyyat tamam itə bilir, yəni onlarda hissiyatın itməsi mümkün hal sayılır. Bir də ən çox sklerodermiya da görünə bilir. İkinci sıxlıqla isə revmatoid artritdə də görülür. Yəni bu da qan dövranının pozulması nəticəsində özünü göstərə bilir. Bir də sklerodermiya ilə əlaqədar xəstəliklər də var. Məsələn, dərinin altına kalsium duzları yığışır. Ona belə deyirlər, yəni tibbi dildə Kres sindromu. Kres sindromunda kalsinozis olur, Reyno fenomeni, ezofageal pozulma, yəni qida borusunun aşağı üçdə bir hissəsinin hərəkəti azalır. S-ə sklerodaktiliya deyilir. Yəni sklerodaktiliya necə olur? Barmaqlar tam uzanır, amma arıqlayır. Dırnaqlar da həmişə uzun ola bilir. Yəni belə bir halını özünü göstərir. T isə telangiektaziyadır, yəni bədəndə səpkilər müşahidə oluna bilir. Hə, müşahidə oluna bilir. Doktor, bəs bu xəstəlikləri xalq təbabəti nətərsə kömək eləyə bilirmi? Yəni xalq təbabətinin nə dərəcədə onlara kömək etmək imkanı var? Əslində bu xəstəliklərdə heç kimyəvi dərmanlarla da tipik müalicəsi yoxdur. Xalq təbabətindən onlara təkan verici müalicə etmək olur, onların müəyyən simptomlarını aradan götürmək mümkündür. Həmçində bu xəstəliklərdə yaxşı olar ki, nəinki fitoterapiya, həmçində fizioterapiya özünü göstərə bilir və konsilium şəraiti nəticəsində müalicə aparılmalıdır. Adətən simptomatik müalicələr gedir. Məsələn, dərmanlardan da steroidlər istifadə olunur, müəyyən antihistaminik dərmanlar istifadə oluna bilir. Bir də yanaşı nə xəstəliklər varsa, onları da mütləq aradan götürmək lazımdır. Doktor, xalq təbabətindən hansısa bir bitki mənşəli məhsulları deyə bilərsinizmi ki, insanlar istifadə eləsinlər və az da olsa rahatlansınlar, rahatlıq tapsınlar özlərində? Bu tipli xəstələr, məsələn, sistemli xəstəliklərdə ümumi müqaviməti artırmaq üçün jenşenli macundan istifadə olunur. Xalq təbabətində ginkgo biloba yarpağı saforanın hərəsindən eyni hissə götürülüb, dəmlənilir. Gün ərzində 3 dəfə istifadə oluna bilir və yanaşı olaraq vərəmun spirtə çıxarışından istifadə olunur. 10 damcı olmaqla böyüklər üçün 100 ml suya qatılır, gündə 2 dəfə yeməkdən sonra istifadə edilə bilir. Xalq təbabəti metodları çoxdur, yəni o da hər bir kəs üçün fərdidir. Məsələn, elə sistemli xəstəliklər var ki, onlarda müəyyən bitkilər olmaz, amma immun stimulyator kimi çox bitki istifadə etmək olmaz. Amma məsələn, müəyyən oynaq nahiyələrini çəkmək üçünsə xaricdən bitkilər istifadə etmək olar. Məsələn, gizgəni qeyd etdik, həmçinin qarazirəyin yağından da xaricdən, üzdən istifadə etmək kimi, yəni bu müalicədə böyük effekt verə bilir.